xalqımdan xahiş edirəm, gözəl insanlara, yaxşı qardaşlardan, analardan, bacılardan, Məşədiyə Kərbalaya gedənlərdən Allahın rızası üçün mənə kömək elədilər. Kanalımıza İmişil rayon sakini Hicran Abdullayevə müraciət edərək deyir ki, o qara ciyər sirozundan əziyyət çəkir və himayəsində azyaşlı övladları var. Hicran xanım onun tez bir zamanda əməliyyata ehtiyacı olduğunu, lakin bu əməliyyat üçün ona 22 min manat pul lazım olduğunu deyir. Hicran xanım isə bu pulu ödəyə bilmədiyi üçün göz görə görə ölmə doğru getdiyini deyir və üzünü ölkə başçısı İlham Əliyevə və Azərbaycanın xeyirsevər insanlarına üzünü tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq inanırıq ki, Azərbaycanın qeyrətli oğulları və xeyirxalq şəxsləri bu ananın çarəsiz yalvarış səsinə səs verib öz yardım əlini uzadacaq. Mən Abdullah Vicdan Ələskər qızı, özüm qaraciyar sürözüyəm, ən ağır xəstiyəm, yəni bir hərəkət edə bilmirəm. Siz xalqımdan xahiş edirəm, gözəl insanlara, yaxşı qardaşlardan, analardan, bacılardan, Məşədiyə Kərbalaya gedənlərdən Allahın rızası üçün mənə kömək edəsinlər. Mən bu dava dərmanımı ala bilirəm, əgər mən ala bilməsəm, lap güclü pis günə qalacağım. Əllərim hal-hazırda bu gündə, vəziyyətim bu gündə, yəni əlimi bu hallarda, yaman günü xahiş edirəm. Xalqımdan mənə köməli gəlsin. Körbüklə, az yaşım şəhəmi, özümü yaşadığım həyatım bu. Qurbanım sizə mənə köməli edirəm, mənə qoymayın, yaman günə qalın. Xalqdan, yaxşı qardaşlar, Rusiyada olan qardaşlar, Azərbaycan qardaşlarına bütün xalqımdan kömək istəyirəm. Canan prezidentimlə, Mehriban xanım, iki dənə əsgər böyüdürəm, dövlət. Qurban olum, nə olam, mənə yazınız gəlsin, mənə köməli edirəm. Sizdən xahiş edirəm artıq dərəcə. Yaylığımı buna qarşılatdım. Gözəl qardaşlarım, gözəl bacılarım. 2000-dən qurbundan çıxır. 30 manat, 40 manat, yəni 22 min manat əməliyyatımda pırlandım. Kim mənə kömək edirsə Allahın rızası. Mənim imişli camadı, saadlı, sabıra bax, lənkəram, masallah. Mənə kömək edirsə, mən sizdən kömək edirəm. Dəstək olun, mən ona qoymuyorum. Sizə yalvarırım, sizin qarşınıza baş əyirəm. Ola bir ana kimi. Mən də bir iki əsgər anasıyam, qurban olun sizə. Mən də iki dəzər oğlum hərbiyədir. Sana prezident, mənə səz verin, mənə kömək elə, mən gözəl prezidentim. Gözəl Mehriban xanımım. Sənə bir ana kimi xahiş eləyirəm. Mənim az yaşlı balalarım, yetim qalmasın, anam yox, atam yox. Xalqım, sizə kömək istəyirəm.